Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan dövlət təyyarələrinin nasazlığı səbəbindən Kazandan Ermənistana özəl təyyarə ilə qayıdıb. Hansı ki onun icarəsində erməni vergi ödəyicilərə 50 min dollar xərcləyib. Bu arada Mediaport Telegram kanalı məlumat yayıb. Kanal aviabiletlerin onlayn satış saytlarından müəyyən edib ki, o bugün Ermənistana 82 dollara başa gələcək Kazan-İrəvan reysi ilə də qayıda bilərdi. Və bunun üçün astronomik məbləğdə pul ödəmək lazım deyildi. Ermənistanda təcili işi olmayan Paşinyan isə əlbəttə ki, erməni xalqının vergiləri sayesinde formalaşan büdcə vasitələri hesabına elit məmnuniyyəti üstünlük verib.